Gəldi Rüqəyə yaxınlaşdı. Bibi dedi, bəli. Dedi, bibi, ola bir dənə dua eləyim. Nə çəkib Ümmülmə sahib Zeynəb? Dedi, bala, elə əlbəttə. Dedi, bibi, amma amin deyəcəksən, bala, əlbəttə amin deyəcəm. Deyir, qaldırdı o balaca əllərini Rüqəyə. Allah öldür Rüqəyyanı, daha tap taqətim qalmadı. Deyir, xanım Zeynəb, deyir, qaldım belə, mən necə deyim, ilahi? Deyə bilmədi. Elə ki, Rüqəyya dünyasını deyişdi. İmam Səccadla xanım Zeynəb, bir neçə xanım gəldilər, bastırdılar. Xanım Zeynəb özü düşdü, deyir, qəbrin kənarına. İmam Səccad deyir, gözləyirəm xanım Zeynəb qalxsın. Gördüm, qalxmır. Biraz keçdi, gördüm, qalxmır. Baxdım, gördüm, Zeynəb üzünü qoyub Rüqəyyanın üzünə danışır. Ay, şimrin əlində yorulan balam, lay lay. Ay, zəcrin qamçıları altında yorulan balam Rüqəyya, lay lay.